Ermənistanda övladlarını hərbi xidmətə göndərmək istəməyən valideynlər onları ölkədən çıxarmağın yolları barədə düşünür. Publikaz xəbər verir ki, Ermənistan hökuməti hərbi xidmətdən yayınmaq üçün ölkəni tərk edən vətəndaşlarla bağlı şərtləri sərtləşdirəcək. Parlamentin Müdafiə və Təhlükəsizlik Daimi Komissiyasının sədri, Hakim Mənim Addımın blokundan millət vəkili Andranik Köçəryan jurnalistlərə açıqlamasında hərbi xidmət qanunu və əlaqədar qanunlarda dəyişikliklər edilməsi barədə qanun layihələri paketini şərh edərkən söyləyib ki, bu layihənin məqsədi hüquq normalarının qarşısının alınması və sərtləşdirilməsidir. Başqa sözlə Ermənistanı tərk edərək hərbi xidmətdən necə qaçmağı düşünən insanlar belə bir qərar verməzdən əvvəl bir daha düşünəcəklər. Bununla bağlı axtarışa veriləcək 10 mindən çox vətəndaş var. Bu maddənin sərtləşdirilməsi belə vətəndaşları beynəlxalq axtarışa verməyə imkan tanıyacaq. Sərtləşdirmənin mahiyyəti belədir. Məsələn, hərbi xidmətə tabi olan bir vətəndaş çağırış vərəqəsi aldıqdan sonra hərbi qeydiyyat komissiyasına gəlməyibsə, vətəninə qayıtdıqdan sonra hər buraxılmış çağırış üçün müəyyən edilmiş normadan bir ay çox xidmət etməli olacaq. Bundan əlavə, hərbi xidmətdən qaçan şəxs orduda olmadığı hər ay üçün cərimə ödəməli olacaq.